Hakimiyyət düşərgəsinə transfer etmiş keçmiş müxalifətçilərin faydasızlığından danışan Milli Məclisin Komitə sədri Eldar İbrahimovun dediyi fikirlər sosial şəbəkələrdə çox müzakirələr səbəb olub. Eldar İbrahimov hakimiyyətə tərəf keçən sabiq müxalifətçiləri düşmən adlandırıb. Stat. Biz onları satın alsaq belə Azərbaycandakı inkişafı, əminamanlığı gözü götürməyən xarici qüvvələr var. İstəsək də, lap çox pul versək də onlar milli maraqlarımıza xidmət etməyəcəklər. Çünki xarici qüvvələrin əlindədirlər. Onların məqsədi xarici qüvvələrdən çoxlu pul alaraq hakimiyyəti ələ keçirtmək idi. Düzdür, bəziləri bizim tərəfimizə keçdi, pul qazandı, hətta deputat da oldu. Amma bir şey deməliyəm ki, düşməndən sənə dost ola bilməz. Statın sonu. Prezidentin ictimai-siyasi məsələlər üzrə köməkçisi Əli Həsənov özünün Facebook səhifəsində bu məsələyə münasibət bildirərək Eldar İbrahimovun fikirlərinin hakimiyyətin mövqeyini əks etdirmədiyini yazıb. Stat. Milli Məclisin Komitə sədri Yeni Azərbaycan Partiyasının rəhbərliyində təmsil olunan Eldar İbrahimovun adından dünən yayılan açıqlama sosial şəbəkələrdə və ictimai rəydə müəyyən anlaşılmazlığa səbəb olub. Azərbaycan Respublikası Prezidentinin ictimai-siyasi məsələlər üzrə köməkçisi, həm də YAP rəhbərliyində təmsil olunan şəxs kimi bəyan edirəm ki, həm partiyamızın, həm də mövcud iqtidarın bu məsələyə münasibəti ümummilli lider dövlətimizin və partiyamızın qurucusu Heydər Əliyev tərəfindən müəyyən edilmiş, bu gün də dəyişməz olaraq qalır. Azərbaycan iqtidarı dövlətə və dövlətçiliyinə xidmət etmək istəyən hər bir qrup və ya şəxslə dialoqa, əməkdaşlığa açıqdır. Statın sonu. Eldar İbrahimovun məlum fikirlərinə münasibət bildirən deputat vaxtilə hakimiyyətə qarşı uzun müddət sərt, daha sonra isə loyal mövqe tutan Araz Əlizadə açıqlamasında bunları deyib. Stat. İbrahimovun kimi nəzərdə tutduğunu bilmirəm, amma onun dediklərində mənə aid heç nə yoxdur. Mən hər zaman konstruktiv mövqe tutmuşam, yalnız cəbhə hakimiyyəti dövründə mövqeyimiz radikal olub. Statın sonu. Azərbaycan Respublikası Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icması işğal edilmiş ərazilərimizdə keçirilmiş yerli özünü idarə etmə orqanlarının seçkilərlə bağlı bəyanat yayıb. Bəyanatda deyilir. Azərbaycan Respublikasının işğal edilmiş Dağlıq Qarabağ bölgəsində 8 sentyabr 2019-cu il tarixində yerli özünü idarə etmə orqanlarının seçkilər adı altında növbəti seçki şousu təşkil edilib. Reallıq hissini itirmiş təcavüzkər Ermənistan və əlaltısı olan cinayətkar Qarabağ xuntasının atdığı bu addım tam qanunsuzdur. Heç bir hüquqi əsası yoxdur və demokratiya və seçki adına böyük bir təhqirdir. Qondarma xuntanın saxta rəhbərləri olan Bako Saakyan, Aşot Qulyan və onların ətrafındakı digər dırnaqarası demokratiya əzabkeşlərinə bildiririk ki, onların demokratiya pərdəsi altında gizlənmək niyyətləri istehza doğurur və Azərbaycan torpaqlarının Ermənistan tərəfindən işğal edildiyi və etnik təmizləmənin həyata keçirildiyi bir şəraitdə bu seçkilər nəticəsi beynəlxalq ictimaiyyət tərəfindən tanınmayan və təcavüzkarı növbəti dəfə ifşa edən bir şoudur. Əslində, işğalçı Ermənistan və qanlı xunta belə seçkilər keçirməklə beynəlxalq ictimaiyyəti deyil, yalnız öz-özlərini aldatmaqla məşğuldurlar. Saxta seçkilər həmçinin Ermənistan hakimiyyəti və qondarma rejim arasında ixtilafların mövcudluğunu bir daha açıq şəkildə biruzə verir. Bundan isə əziyyət çəkən Azərbaycanın Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icması ilə bərabər həm də elə erməni icmasıdır. Tam əminik ki, Dağlıq Qarabağda yaşayan ermənilər Azərbaycan Respublikasının beynəlxalq səviyyədə tanınmış sərhədləri bərpa olunduqdan sonra geriyə dönəcək, azərbaycanlılarla birlikdə ölkəmizin konstitusiyası və bələdiyyələr haqqında qanunlarına uyğun olaraq yerli özünü idarə etmə orqanlarına keçiriləcək qanuni seçkilərdə iştirak edəcəklər. Etibar Məmmədovun aktiv siyasətə qayıtması haqqında fikirlər səsləndirilməsi təbiidir. Bunu Modernaza Azərbaycan Milli İstiqlal Partiyasının lideri Etibar Məmmədovun aktiv siyasətə qayıtması haqqında sosial şəbəkələrdə yayılan məlumata münasibət bildirərkən partiyanın mərkəzi şurasının üzvü Əli Orucudu deyib. O qeyd edib ki, Etibar Məmmədov təcrübəli siyasətçidir, hərəkatdan gəlib. O siyasi oyunlarda, intriqalarda iştirak etməyib. Ona görə də xalqın belə tələblə çıxış etməsi normaldır. Amma siyasətə qayıdıb qayıtmaması ilə bağlı Etibar Məmmədovun özünün mətbuatda açıqlaması olmayıb. Bu cəmiyyətin istəyidir, sosial şəbəkələrdə yazılması normaldır. Həqiqətən belə fikir çoxdan dolaşır, müraciət edənlər olur, müəyyən təkliflər də var. Amma cəmiyyətin bu çağırışına necə reaksiya verəcəyi Etibar Məmmədovun şəxsi açıqlamasından sonra məlum olacaq. Əli Orucudu belə deyib. Nikol Paşinyanın qəribə bəyanatlarından sonra Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin danışıqları davam etdirməsi olduqca vacibdir. Bu barədə reportaj açıqlamasında Atlantik Şuranın analitiki, ABŞ-ın Azərbaycandakı keçmiş səfiri ATƏT-in Minsk qrupunun sabiq həmsədri Matthew Bryce bildirib.
Onun sözlərinə görə Ermənistan baş nazirinin bəyanatları bir-birinə ziddir. Stat. Nikol Paşinyan öncə Ermənistan və Dağlıq Qarabağın vahid, daha sonra isə Dağlıq Qarabağın müstəqil olduğunu bəyan edib. Ermənistan hökumətinin yeni mövqeyi ilə məzmunlu danışıqlar aparmaq qeyri-mümkündür. Bu mövqe Azərbaycan üçün də tamamilə qəbul edilməzdir. Mediator olsaydım və Ermənistan yeni mövqeyində qalsaydı, buna aydın etiraz edib istefa verərdim. Belə ki, bu mövqe ilə irəliləyiş əldə etmək mümkün deyil. Bu həmçinin ədalətli deyil. Statın sonu. Metyu Brayzanın sözlərinə görə Dağlıq Qarabağın yekun son hüquqi statusu danışıqlar yolu ilə razılaşdırılmalıdır. Danışıqlar prosesində bir tərəf fayda əldə etmək üçün nə isə güzəştə getməlidir. Əgər hansısa tərəf istədiyi hər şeyi əldə etmək üçün güzəştə getməyəcəyini deyirsə, bu sadəcə doğru deyil. Statın sonu. Aşbanın Azərbaycanda siyasi məhbuslar üzrə məruzəçisi Tor Hildursunla Evarstotdir 5-7 sentyabr tarixlərində Bakıya səfəri çərçivəsində penitensiar müəssisələrdə bir sıra məhbuslarla görüşüb. Xüsusən o hüquq müdafiəçiləri tərəfindən siyasi məhbus kimi tanınmış jurnalist Əfqan Muxtarlı Müsəlman Birliyi Hərəkatının lideri Tarif Bağırzadə, onun köməkçisi Abbas Hüseynov və Səid Dadaşbəyli ilə görüşüb. Məruzəçinin səfərin yekunlarına dair bəyanata çıxış edəcəyi gözlənilir. Aşba məruzəçisi səfər çərçivəsində Azərbaycan rəsmiləri və vətəndaş cəmiyyəti nümayəndələri ilə də görüşüb. Azərbaycan hüquq müdafiəçilərinin son məlumatına görə ölkə həbsxanalarında 120-yə yaxın siyasi məhbus saxlanılır.